Efrimizin əvvəlində də qeyd etdiyimiz kimi, Prezident İlham Əliyev bugün Hacı Qabul rayonuna və Gəncə şəhərinə səfər edib. Dövlət başçısı bir sıra layihələrin açılışında, bəzilərinin isə təməl qoyma mərasimində iştirak edib, görüləcək işlərlə maraqlanıb. Hacı Qabul rayonu Muğan 1-ci Paşalı, 2-ci Paşalı, Şorbaçı, 1-ci Udullu, Tağılı, 2-ci Udullu, Qubalı avtomobil yolunun açılışında iştirak edən Prezident İlham Əliyevə görülən işlər barədə məlumat verilib. Bildirilib ki, 8 yaşayış məntəqəsini birləşdirən yol 39 km uzunluğundadır. 2 hərəkət zolaqlı olmaqla 4-cü texniki dərəcəyə uyğun inşa edilib. Udullu kəndi ərazisində Pirsaat çayı üzərində yerləşən, artıq istismar müddətini başa vuran mövcud metal körpünün əvəzində 3 aşırımlı yeni dəmir beton körpü inşa olunub. Görülən işlər nəticəsində 12.000-dən çox əhalinin rahat gediş-gəlişi təmin olunub, yük və sərnişin daşınması asanlaşıb. Dövlət başçısı Hacı Qabulda Agroderi Məhdud Məsuliyyətli Cəmiyyətinə məxsus 4200 hektar torpaq sahəsinə Kür çayından nasos stansiyası vasitəsilə suvarma suyunun çatdırılması üzrə suvarma qurğuları kompleksi ilə də tanış olub. Layihə çərçivəsində 2022-ci ildə 2555 hektar sahənin suvarılması təmin olunub. Layihənin gələn il 1225 hektar sahədə də həyata keçirilməsi nəzərdə tutulur. Prezidentə məlumat verilib ki, Qarabağ regionu üzrə 2020-ci ildən təhkim olunmuş ərazilərdə 27107 hektar, 2023-cü ilin sentyabrında keçirilən antiterror tədbirləri nəticəsində azad edilən Xocalı, Ağdərə və Xocavənd rayonlarında 11276 hektar ərazidə yazlıq və payızlıq əkin işləri aparılıb. Gəncə şəhərinə də səfər edən Prezident İlham Əliyev ilk olaraq ümumilli lider Heydər Əliyevin şəhərin mərkəzində ucaldılan abidəsini ziyarət edib. Gəncə şəhərində ekoloji park kompleksinin tikintisi ilə tanış olan dövlət başçısına məlumat verilib ki, Qərb bölgəsində ilk dəfə Gəncədə salınan ekoloji park kompleksi 11 hektar ərazini əhatə edir. Gəncəçay çayının sağ sahilində yerləşən kompleksə sahəsi 1285 kvadrat metr olan 2 mərtəbəli oranjeriya binası daxildir. Fərqli dizayn ilə seçilən kompleksdə turistlərin rahatlığı üçün bütün şərait yaradılır. Burada bütün fəsillərdə müxtəlif növ nadir gül çiçək, kol bitkiləri, eləcə də ağac tinkləri yetişdiriləcək. Bu işi həyata keçirmək üçün oranjeriya binasının daxilində bitkilərin normal inkişafını təmin edəcək xüsusi havalandırma sistemləri quraşdırılıb. Hazırda binada 7 növ ağac, 16 növ gül, 8 növ kol, 9 növ isə kaktus bitkisi əkilib. Kompleksin ərazisində əyləncə mərkəzlərinin, idman qurğularının, yaş obyektlərinin yaradılması da planlaşdırılıb. Kompleksdə son tamamlanma işləri həyata keçirilir. Gəncə İdman Sarayının açılış mərasimi də keçirilib. Ümumi sahəsi 40.000 kvadrat metrə yaxın olan İdman Sarayında bütün zəruri infrastruktur yaradılıb. Böyük zalda beynəlxalq standartlara uyğun olaraq basketbol, voleybol, handbol, mini futbol və atletika oyunlarının keçirilməsi nəzərdə tutulub. Bu zalda 2200 nəfərlik sabit oturacaq yeri olan tribuna, 850 nəfərlik mobil oturacaq və fiziki məhdudiyyəti olan tamaşaçılar üçün 20 yer ayrılıb. İdman sarayındakı üzgüçülük hovuzu Beynəlxalq Üzgüçülük Federasiyasının standartlarına cavab verir. Zalda üzgüçülük yarışlarını 1400-dən çox tamaşaçı izləyə biləcək. Burada ağır atletika, güləş, cido və boks zalları, müxtəlif təyinatlı otaqlar fəaliyyət göstərəcək və idmanın ayrı-ayrı sahələri tədris ediləcək. Nəhəng idman qurğusunda Beynəlxalq İdman Atıcılığı Federasiyasının standartlarına uyğun atıcılıq zalı, həmçinin müxtəlif ölçülü yoga, pilates, atletika, fitness, bowling, masaüstü tenis, şahmat, crossfit zalları, spa mərkəzi, bilyard masası, uşaq otağı, 3 konfrans zalı, böyük restoran, kafe, break bölmələri və marketlər fəaliyyət göstərəcək. Səfər çərçivəsində Gəncə şəhər stadionunun da təməli qoyulub. Bildirilib ki, 1959-1963-cü illərdə inşa edilən Gəncə şəhər stadionu 1964-cü ildə istismara verilib. Son illərdə stadionun tamaşaçı tribunaları yararsız vəziyyətə düşdüyündən və texniki cəhətdən istismara mümkün olmadığından fəaliyyəti qismən həyata keçirilirdi. Stadionun layihələndirmə işləri artıq başa çatdırılıb. Yenidən qurma işləri çərçivəsində stadionun ərazisi genişləndirilərək 10 hektara çatdırılacaq.
UEFA'nın 4-cü kateqoriya standartlarına uyğun inşa ediləcək stadionun tamaşaçı tutumu layihə üzrə 15.464 yerlikdir. Stadion UEFA tələblərinə uyğun işıqlandırma, səs, yayım, internet təhlükəsi, giriş-çıxış sistemləri ilə təchiz olunacaq. Bir sözlə, stadionun istifadəyə verilməsi istər yerli, istərsə də beynəlxalq yarışların keçirilməsinə hər tərəfli şərait yaradacaq.